Bu gün Bakı Apellyasiya Məhkəməsində, yəni Xalqımızın Xalqçılar Partiyasının üzvü, onun təşkilat şöbəsinin işçisi Əliyev Elxan barəsində seçilmiş Salımçı rayon məhkəməsində işte, həbs qəti imkan tədbirinə bağlı apellyasiya şikayətinə baxıldı. Həmişə olduğu kimi təmin edilmədi. Belə deyək də, Azərbaycanda məhkəmə hüquq islahatları davam edir. Şəxsi dələduzluqda və səhhətdən saxlaşılmasına ittiham olunur. Lakin mənimdə hər hansı bir nə dələduzluğun cinayət tərkibi var, nə də ki, hər hansı bir sənədin saxta olmağı. Faktik olaraq orada alqı-satqıdan söhbət gedir, mülki qayda olur və alqı-satqı prosesi də başa çatmayıb və qabaqcadan onun özünün müraciətində də var idi ki, onunla bağlı hər hansı tədbirlər görülür, həbs eləmək istəyirlər. Onu bir daha bildirdi və bir daha bildirdi ki, onun həbs qabaqcadan xəbərdar edilmişdi ki, məsələn, rayonlara çox gəzir və bununla bağlı xəbərdarlıq edilmişdi. Və bir mənalı şəkildə Elxan həbsini siyasi fəaliyyətlə bağladı. O qədər. Bildiyiniz kimi, Xalq Cəbhəsi Təşkilat Şöbəsinin əməkdaşı Elxan Əliyev yenə də həbsdə qaldı. Apellyasiya məhkəməsi də siyasi sifarişi yerinə yetirdi. Elxan Əliyevin həbs olunması təkcə qanunsuzluq deyil, təkcə siyasi sifariş deyil. Birbaşa cinayətdir. Çünki Elxan bəy imkan tapıb, özü bir video çəkib dostlarına göndərmişdi ki, konkret olaraq onu həbs eləməkdən ötürü bir plan var. Və o plana görə onu hansısa bir saxta bir işə cəlb eləmək istəyirlər. O hətta bu işdə ona qarşı istifadə olunacaq adamın adını da demişdi ki, ona qarşı kimdən istifadə olunacaq. Ona görə də burada təkcə qanunsuz, şərlənərək həbs edilmədən yox, Elxan bəyə qarşı cinayətin törədilməsindən söhbət edir. Elxan bəyə qarşı konkret cinayət törədilir. Ona qarşı qanunsuz olaraq, deməli, həbs cinayəti törədilib. Planlı şəkildə. Əlbəttə ki, biz prosesin gedişində biləcəyik ki, konkret olaraq ona qarşı bu cinayəti kimlər hazırlayıb həyata keçirdi. Elxan bəyə qarşı həyata keçirilən bu cinayət həm də iki qat qanun pozuntusudur ona görə ki, deməli, Azərbaycan hakimiyyəti güya hüquqi islahat adı altında qanunvericiliyə belə bir dəyişiklik eləyib ki, İqtisadi cinayətkarlıqla bağlı məsələlərdə, yəni mənimsəmədir, korrupsiyadır, dələduzluqdur, həmin cinayətlərdə əgər, deməli, iqtisadi mövzudadırsa cinayətlər həbs qəti imkan tədbiri olmur, hətta cinayət törədilibsə, demək, o vurulmuş zərər ödənilməklə biz görürük hamımız ki, 10 milyon, 20 milyon dövlət vəsaitlərini mənimsəmiş nazirlər, icra başçıları çıxırlar, ev dustaqlığına buraxırlar, həbs qəti imkan tədbiri dəyişdirilir onlarla bağlı. Yəni, hökumət özü öz korrupsionerlərinə, özünün yetişdirdiyi korrupsionerlərə əlverişli şərait yaratmaq üçün qanunvericiliyə bu dəyişikliyi eləyib. Amma fikir verin, bir tərəfdən görün nə qədər simasız və riyakarcasına Azərbaycan qanunları tapdalanır. Bir tərəfdə 10 milyon, 20 milyon, 30 milyon manat mənimsəmələrlə, mən rəsmi mənimsəməni deyirəm, əslində onların indi bəlkə də mənimsəmələri 100 milyonlarla ölçülməlidir, amma rəsmən prokurorluğun təsdiq elədiyi 10 milyonlarla mənimsəmə ilə, korrupsiya ilə mühakimə olunan nazirlər, icra başçıları, idarə rəisləri evində oturur, onlar deməli pulları topladığı pullar əl dəyişir, amma burada cəbhəçiyə nə deyirlər? Elxan bəy deməli, alqı-satqı üzrə vasitəçilik eləyib, el arasında deyildi ki, o maklerdir, bununla çörəyini qazanıb. Niyə görə bu vəziyyətə düşüb Elxan bəy? Çünki heç yerdə cəbhəçiləri işləməyə qoymurlar. O fikirləşib ki, heç olmasa torpaq alqı-satqısı, ev alqı-satqısında vasitəçilik eləsin. Hər kəs bilir ki, burada da bu vasitəçilik eləyənin 1%-2% qazancı var. Hökumət deyir ki, mənimkilər 10 milyon, 20 milyon, 50 milyon oğurlaya bilər. O cinayət deyir, öz aramızdadır. Sonra o mənə qaytaracaq pulları gedib gəzəcək. Amma sən maklerlik də eləyə bilmərsən. Sənin maklerliyində cinayətdir. Sənin deməli o maklerlikdən 1-2% torpaq alqı-satqından qazandığını da mən dələduzluq adlandıracağım. Nə qədər böyük bir həyasızlıq, nə qədər böyük bir vicdansızlıqdır. Və nəhayət, Elxan bəyə qarşı bu cinayət qəddarlığın və insafsızlığın bariz nümunəsidir. Çünki Elxan bəyin 3 az yaşlı övladı var. Kirayədə qalır.
Necə olacaq o uşaqların dolanışığı? Necə olacaq o ailənin dolanışığı? Bəs Elxan bəy nəyə görə kirayədə qalır? Çünki həmin bax bu korrupsionerlərin hakimiyyətinin himayəsi ilə Elxan bəyin 400 min manatdan artıq özünün şəxsi vəsaiti məhz dələduzluq yolu ilə əlindən alınıb. Elxan bəy neçə illərdir o vəsaiti qaytara bilmir. Əsl dələduz onu 400 min manatdan artıq aldatmış, həmin o dələduz hakimiyyətin himayəsindədir. Deməli, amma Elxan bəy qalıb kirayələrdə 3 az yaşlı övladı ilə və özü ağır xəstə. Sosial şəbəkələri izləyənlərin hamısının xəbəri var ki, Elxan bəy bir neçə ay bundan qabaq, hətta belə deyək də, səhhətində o qədər ağır problem yaranmışdı ki, onun yaşayıb yaşamayacağı sual altındaydı. Biz nə qədər sevindik ki, o bu dəfə bu böhrandan çıxa bildi. Çox ağır xəstədir, 2 dəfə insult keçirdi və hər zaman beyninə qan sıza bilər, beyin damarlarında deməli, genişlənmə baş verib, heç kim onu təmin edə bilməz, qarşısını ala bilməz, hər an həyatını itirə bilər və belə bir adam, ağır xəstə, həyatı tükdən asılıb, övladları, az yaşlı övladları kirayələrdə belə bir adamı bilə-bilə qəsdən şərliyib həbs eləyirsən ki, mən hakimiyyətimi daha uzun müddət sürdürüm. Dəyərmi belə bir bu şəkildə hakimiyyətdə qalmaq? Nəyə yaraşır bu? Azərbaycan hakimiyyəti başa düşmürmü ki, bu əməlləri ilə ola bilsin ki, Elxan bəy bir neçə müddətə, bir neçə ayə təcrid eləsinlər. Mən inana bilmirəm ki, onu çox saxlamaq mümkün olsun. Amma əvəzində Azərbaycan xalqının nifrətini, hiddətini bu şəkildə qazanmaq nəyə dəyir bu? Azərbaycan xalqı şahid deyilmi ki, bu günahsız insana qarşı necə bir qəddarlıq, necə bir riyakarlıq həyata keçirilir? Azərbaycan xalqı şahid deyilmi ki, Azərbaycanda hüquq, qanun, konstitusiya necə ayaqlanır? Ona görə də hesab edirəm ki, Azərbaycan hakimiyyətinin bu hərəkətləri ona bir fayda gətirməyəcək. Əlbəttə, bizə əzab yaşadır. Elxanın ailəsinə, deməli, bu günlərdə həbs olunmuş Profesor Qubadivadoğlunun özünə və ailəsinə, ondan daha əvvəl həbs olunmuş Əlzamin Salayevin, Niyaməddin Əhmədovun və çox sayılı günahsız insanların özlərinə və ailələrinə məhrumiyyətlər yaşadır, o insanlara əzab verir, amma özü də bir şey qazanmır. Çünki Azərbaycan xalqı görür ki, hər belə şərləmədən sonra ona rəhbərlik eləyənlər bu xalqın övladları deyil, bu xalqa düşməncəsinə baxır və vaxtı ilə hörmətli Cəmil Həsənlinin dediyi kimi, məhz Azərbaycana işğal edilmiş ərazi kimi baxır bu hakimiyyət. Ona görə də Azərbaycan xalqı bunun fərqində olmalıdır. Elxan bəyə bütün siyasi məhbuslara arxa olmalıdır. Bizim mübarizəmiz belə həbslərə görə dayanmamalıdır, durmamalıdır. Hökumət heç güman eləməsin ki, belə həbslərin nəticəsində ölkədəki real müxalifəti sarsıda biləcək. İndiyə qədər də çox sayılı həbslər olub. Biz yenə də ayaqdayıq, mübarizəmiz davam eləyəcək. Elxan bəyin də mübarizədəki yerini doldurmağa cəbhədaşları çalışacaqlar və Azərbaycan xalqı da bu prosesdə nəhayət müşahidəçi olmamalıdır, mövqeyini ifadə eləməlidir. Prosesdə iştirak eləyən, onu işıqlandıran hər kəsə, bu prosesdə heç olmasa sosial şəbəkələr üzərindən haqqa dayaq olan hər kəsə təşəkkürümü bildirirəm. Doğrusu, məhkəmədən ədalət gözləmirdik və belə bir illüziyamız yox idi ki, bugünləri Elxan bəy azad olunacaq. Çünki bu hakimiyyətin müxalifətə qarşı, özəlliklə xalq cəbhəsinə qarşı mövqeyi aydındır. Elxan bəy nahaqdan o həbs olunum ifadəsi var. Bu, Elxan bəy üçün deyil, Elxan bəyə qarşı cinayət törədilib. Senariləşdirilmiş, qabaqcadan planlaşdırılmış deməli, bir senari əsasında, saxta ittiham əsasında, qurulmuş ittiham əsasında adam deməli, cinayət məsuliyyətinə cəlb edilibdir. Nə üçün məhz Elxan bəy? Hər kəndi ki, cəbhə, bu hakimiyyətin nəzərində istənilən cəbhəsini görürsünüz ki, şərləmə ilə, böhtanla, ondan sonra nə bilim, polisə müqavimət adı ilə, cibinə narkotika atmaq adı ilə həbs eləyirlər və təəssüflər olsun ki, narkotika ittihamı bugün Azərbaycan hüquq mühafizə orqanlarının sifəti müəyyən eləyən bir ittihama çevrilibdir. Amma Əli bəy dediyi kimi, deməli, bu vasitəçilik funksiyasına görə
bir işlə bağlı. Özünün də qabaqcada məlumat verdiyi kimi qurulmuş bir işlə bağlı həbs edilibdi. Ona görə ki, Elxan bəy cəbhənin təşkilat şöbəsinin işçisi idi və bu təşkilat şöbəsi də istər bu hakimiyyətin ortaya atdığı bu reyestr imzaları məsələsində və istərsə də partiyanın deməli qurultayına hazırlıq məsələsində əsas açar şöbələrdən biri idi və Elxan bəyin də bu məsələlərdə xidməti böyük idi. Adamın 3 az yaşlı övladı qalıbdı, kirayədə qalırlar, ayrı bir gəlir mənbəyi yox idi və belə bir şəraitdə vaxtı ilə İlham Əliyev cəzaların humanistləşdirilməsi haqqında sərəncam imzalanmışdı. Amma orada qeyd qoymağı unutmuşdu ki, bu sərəncamın müxalifətə, cəbhəçilərə aidiyyəti yoxdur. Və özünüz də görürsünüz ki, faktiki olaraq mən indi İlham bəy cinayət məsuliyyətinə cəlb olunubdu. Amma bir inzibatı cəzalar ki var. Faktiki olaraq bunun subyekti Azərbaycan Xalq Cəbhəsi Partiyasıdır. Və partiyanın rəhbərliyində elə bir adam yoxdur ki, bu inzibatı xətalar məcəlləsi ilə müəyyən müddətə deməli azadlıqdan məhrum edilməsin. Və mənim fikrimcə, bax bu son həbslər ki, məsələn, Qubad bəyin həbsidir, Elxan bəyin həbsidir, Əlzamin Salayevin həbsidir, Bəxtiyar Hacıyevin həbsidir. Bunlar hamısı hakimiyyətin əsl mahiyyətin qoyur. O, İlham Əliyev vaxtı ilə Azərbaycanda hüquqi devlət yaratmaqla bağlı belə təmtaraqlı bir bəyanat vermişdi. Onun hüquqi devlətinin nədən ibarət olduğunun bariz nümunəsidir və Elxan Əliyevi müdafiə edən, ona mənəvi dəstək verən hər kəsə təşəkkür edirəm və elə fikirləşirəm ki, gərək xalq da, digər siyasi qurumlar da, qeyri-hökumət təşkilatları da, insan hüquqları ilə məşğul olan qurumlar da İlxan bəyin həbsinə və digər siyasi həbslərə bir yana qalmasınlar. Çünki heç kəs sığortalanmayıb bu həbslərdən və İlxan bəyə azadlıq tələb edirəm. Mən Cəmil bəyin, Əli bəyin dediklərinə xüsusi bir əlavə edə bilməyəcəm, amma məsələnin başqa səmtinə mən fikir yönəltmək istəyirəm. Elxan bəy makler də el arasında bu fəaliyyət növünə maklerlik deyirlər və Azərbaycanda mən elə gəl ki, bu fəaliyyətlə nəinki minlərlə, bir çox minlərlə insan məşğuldur və onlarda da bu hadisələri onlar da eyni olduğu kimi təkrarlayırlar. Yəni, İlxan bəy qeyri-adi heç nə etməmişdir. Amma əgər əmlakın algı satısında cinayətdən söhbət gedirsə, bu cinayətlərin ən çoxunu bu hökumət, bu iqtidar, İlham Əliyev iqtidar edir. Deyim necə? Baxın, İlham Əliyev 2012-ci ildə sərəncam verdi ki, bu sənədsiz tikintilər sənədləşdirilsin, hamısına özəlləşdirmə sənədləri verilsin. Bu günə qədər verilməyibdi. Baxın, bir mənzilin bir neçə adama satılması halları davam edir, bunun qarşısı alınmır. Mənzillər, binalar tikilibdir, məsələn, məlum olur ki, 10 ildir, 15 ildir bu binalara qaz verilmir. Burada aldatma var, insanlara əmlak satırlar, amma dövlət hakimiyyəti ucubatından insanların əmlakı sənədləşdirilə bilmir. Hökumət burada dələduzluqla məşğuldur. Başqa fakt, məlum olur ki, indi bax, bu tikinti şirkətləri hansılar ki, hakimiyyətin nəzarətindədir, himayəsindədir, sənədlərdə mənzilin sahəsi bir cür göstərilir, faktiki başqa cür göstərilir. Böyük fırıldaqdır. Hökumət ara baxır. İnsanlara, məsələn, 140 kvadrat mənzil təqdim edirlər, amma faktiki ölkəndə gəlir o 128 çıxır. Bəs hökumət bu dələduzluqların qarşısını almır. Çünki bu dələduzluqların başında məhz İlham Əliyev hakimiyyəti özü durur. Onun komandasıdır, onun şirkətləridir, ona görə işinə demir. Elxan isə bir makler yenibdir, bunu hamidir. Bu nə cinayət ola bilər? Ona görə deyirəm, əgər bu tipli cinayətlərin araşdırılmasından söhbət gedirsə də, İlham Əliyev öz ətrafına nəzər salsın, orada səliqə saman yaratsın. Çünki bu problem çox aktualdır. İnsanlar o göydələnlər deyirlər, Novastroyka deyirlər yer arasında 10 il, 15 il, 20 ildir yaşayırlar, hələ də sənədlərini ala bilmirlər. Bax, əsl dələduzluq budur. Təşəkkür edirəm. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.